Baş prokuror Kamran Əliyev Sumqayıt şəhəri və Qubadlı rayon sakinlərinin qəbulunu keçirib. Qəbuldan öncə baş prokuror Kamran Əliyev, Sumqayıt şəhəri icra hakimiyyətinin başçısı Zakir Fərəcov, ümummilli lider Heydər Əliyevin abidəsi önünə tər gül dəstələri düzüb, əziz xatirəsinə ehtiramlarını bildiriblər. Daha sonra tədbir iştirakçıları Heydər Əliyev mərkəzi ilə tanış olublar. Məlumat verilib ki, binanın foyesində ümummilli lider Heydər Əliyevin büstü ucaldılıb. Foyədə həmçinin Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin ölkəmizdə gənclərə göstərdikləri yüksək diqqət və qayğını əks etdirən fotolardan ibarət guşələr yaradılıb. Qeyd olunub ki, 3 mərtəbədən və mansarddan ibarət olan binanın ümumi sahəsi 5000 kvadrat metrdir. Mərkəzdə Ulu Öndərin həyatının və çoxşaxəllik dövlətçilik fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən materiallar nümayiş etdirilir. Heydər Əliyev mərkəzində müxtəlif tədbirlərin keçirilməsi üçün 420 yerlik böyük konferans zalı yaradılıb. Mərkəzlə tanışlıqdan sonra baş prokuror Kamran Əliyev Sumqayıt şəhər prokurorluğunun inzibati binasında vətəndaşların qəbulunu həyata keçirib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.